seni hatta herkese hasta dostlar bugün sizinle bir yerde çok sevdiğiniz bir video arkadaşlar dostlar bugün sizinle bir yerde başını sifte Rus dilinden aldığım 50 kıymetleri göstereceğim yani çok sevinen dostlar ben Rus dilinde yaşayayım İngilizce'de yaşayayım bundan yani biraz zayıfım dostlar yani düzgün taşıdan bizde yani yalan yoktu. Ya dostlar bu kadar dostlar ve dostlar 4 düşüğü video atmamız sonucu atmam dostlar bu videonu ben de çekeyim ondan sonra beğendiklerini düzeldim bundan sonra atarım yani benim bunu atsam izlemezsin yani diyeyim ve dostlar yaşlı olarak gelse 5 like gelse 10 like gelse söz diyorum dostlar Mayın 5'inde diyorum. Mayın 5'inde Real Madrid'de Barcelona futbol kartlarımı göstereceğim, çekeceğim, atacağım size. O atacağım, bakacaksınız size. Canlı canlı bakacaksınız. Ve film yere de bakacaksınız. Canlı size bildiriş gelecek. Önceden size o bildirişi atacağım. Neyse, keçer videomuzu dostlar. Evet dostlar, keçmeden önce buna bakın yani böyle üstüne böyle yazır. Rus da yazır, bak. Rus işte. Şimdi 4 manuskript yazmıştık. Bundan 5 biz bunu 5 manu alalım. 5 mana 5 mana diyelim 4 manuskript yazmışım. 5 ma buraya yazdım ben. Adım yazmıştım buraya. Niye kafarı 5 ve bu da mənə elə bir dedi bu 3 B mı nə geliyor? 3 nə mənə 3 nə 3 nə mənə məktəbdə yəndə. Bax 2019-dur Bakı 2019. Baxın dostlar, mən də baxım suallara. Hamısı 10 baldır, yəni onlara saldı da. 100 almışam, hamısı düzdür, yəni hamısı düzdür, yəni. Yəni 40 səhifədir. 40-40-a qədərdir. Sadəcə mən sizə göstərdim. Ola bilər bu video 6 dəqiqə olsun, yəni inşallah. Baxın, yəni. Neyse, hamısına keçək, videonu uzatmaq istəyirəm. Bunlar hamısı zaten 10 baldır, 10 saldı zaten. Burada hamısı düzdür, 100 almışam, 100 almışam. Burada 2 dəfə səhv eləmişdim. Yəni, əsas dostlar qiymət almaq deyil, elə ki, yazdığınız şeydən bilik qazanmaqdır. Yəni, mən gedim niyə yanılar, yəni, 5 alım yəni. 4 almışam 80 balla. Burada bir dənə səhvdən 90, yəni 5 almışam, yəni, baxın. Yəni, belə. Və dostlar, bunlara göstərim, 100 almışam, 100 bal. Hamısı düzdür, yəni. Burada 80 almışam, 2 dənə səhv burada. Bıraxmışam. Burada bunu bilmədim. Yəni səhv yazmaq istəmirdim. Sadəcə müəlliməmiz yetişib. Nə olsa səhv izləsə yazımda. Sonra da mən müəlliməmdən soruşdum. Burada da 80 almışdım. 4 baxın. 10 dənə saldı. Yəni bir dənəsi elə ki 10 baldı da. Yəni burada 70 almışam. 300 dənə səhv. Burada hamısı düz 100 almışam. 60 almışam. 3 almışam dostlar. Yəni çoxdan alarım yazmaq şey. Mən 80 almışam, özdə 2 dənə səhv balınam 4. Bu videoya çox xahişəm, like atan dostlar. Siz mən əziyyət çəkirəm dostlar, sizə video çəkirəm, atıram, baxırsınız. Yəni siz də mənim əziyyət çəkmə bir qarşılığında, nə olar. Bir dənə like atan dostlarınıza və ya qohumlarınıza deyin, kanalıma abunə olsunlar dostlar. 80 balına 4. Çox xahiş edirəm də, yəni mən əziyyət çəkirəm, sizə görə mənə lazım deyilə. Sadəcə sizə görə istəyirəm, bax, like atasınız yəni. Aa, burada 40 almışam, 3 almışam, üzdə 6 dənə səhv eləmişəm. Burada deyəsən 10 dənə eləmiş. Bir dənə səhv eləmişəm, yəni bal. 90 bal, belə 60. 4 almışam burada. Burada 60 bal, 4, 3 almışam. 50 bal, 3. Burada 100 hamısı düzdür. Yəni 2-lərim yoxdur, amma biraz 3-lərim var. 2 dənə var. 70 burada 3 dənə səhv, burada hamısı düzdür. 5 dənə səhv, 1 dənə səhv, yəni 90, 50 bal, 80. 90 almışam burada. 4, 5, burada 3 almışam dostlar. Biraz pis olmuşdum. 70-dən 70 bal 4 almışam burada. 70 bal 4, 90 bal 5. Sonra 100 bal 5, 70 bal 4. 3 dənə səhv. Yəni 30 bal çıxanda bu qədər eləyir. Dostlar, sizə mən bunu göstərim. 1 yarımı versəyim. Buradadır dostlar. 5-i 1 və bundan mən 90 almışdım. Elə ki, 1-ci yarım ildə. Bu qədər yəni. İkinci yanımda hamısı düz almışam yani. 5, 100. Yad qafları. Bir anda göstereyim dostlar. Elə. Elə yani görən. Görürsünüz də indi. Sizdən çox xahiş edirəm yani sizin vaxtınızı da alan dostlar. Çox xahiş edirəm bu kanala abunə olun da dostlar. Mən sizə görə əziyyət çəkirəm yani.
video çekip atıram. Yani çok xahiş edirəm klonabını alın da ne olar. Əziyyətimin yalan karşılığında. Yani ben size gelin video çekip atıram dostlar. Ve haftada belki dostlar 2 dənə video gəldi 2 işlere. Mayın 5-də söz gələn video gələcək. Mayın 5-də saat belə belki 2-də gün ortadacağım. Çekip elə onu mən montaj belə gəldi batacağım da. Özellikle premierada. Premiera. Çekip premiera koyacağım ve canlı gidecek. Baxın 70 almıştım 90 100 70 70 burada 90 almıştım yaxın göstərdi. Və burada 100 almışam. Sağ sağ dostlar, özdə yaş baxın dostlar, video qutanda sonuç veya sonuç videoya baxa bilərsiniz. Ortadakı kanala baxın, abunə ola bilərsiniz və o kanal aşağıdakı o videoya da baxarsınız. Yəni son atdığım video, yəni belə populyar videom. Sağ dostlar, özdə yaş baxın. Sağ olun, salamat qalın.